Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hələ ki, rəngbərəng göbələk tapıram. Şirekin qulaqlarına oxşayan göbələklər tapıram hələ ki, gözdə görək. Onlar çox möhtəşəm deyə. Ah! Hər üçün. Ölü quş tapdım. Ölü quşdan nə götürdüm? Lələklərini götürdüm, ətini götürdüm. Şirin. Ox düzəldə bildik deməli. Aaa, axşama toyuq əti var. Bliya, bliya, canım polnuydu. Qusa qusa canımı qutardım. Can qusmuş, hələ? Yediyimi qusmuşam deyə zəifləmişəm, deyə bir növ. Bliya, hardayam mən? Evden zor tema taptım. Ha, heyvan ovladım brat. Burası pis haberim var, azmışam yolumu. Yox, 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 yolmazmışam, yox. Oo, çoxlu ilbizim var. Zordur ama xiyar, məni itirmisən. İlbizim var, məni itirmisən ama. Mən səni itirməmişəm, sən özün özünü itirmisən gedib. Hədi o birazdı şəkildə məni itirmisən də, o mənə deyirəm. Tapdım səni. Vid fasanda. Gel gidelim, gel. Təzə şeyler tapmışam, gel. Göstereyim, ben şey için adı neydi? Burad, ət var məndə, çürüyəcəyə pişirmək lazımdır. O deyirəm, ben onun için şey yığmalıyam. Su al, yarfaq. Məndə var da, gel. Kırdım zaten. Burad, yolda bir dənə heyvan öldürdüm. Çox qəribə bir dənə heyvan idi, kakos oxşuyurdu. Vurdum, yardım ətini çıxartdım, öldü. 12 dənə balıq sümüyüm var. Bundan nə düzəldə bilirəm balıq dərisindən? Banan toxumu var. Lələk var. Bu nədir? Aha. Naməlum ədviyyat. Bu nədir? Fiber. S**am fiberi. Nə inirəm fiberi? Banan toxumunu nə inirəm? Qırıl buradan banan toxumu. Nəsə bir dənə long stick götürüb gəlirəm. Burad, ət şey olur, xarab olur. Gəlləm, gəlləm. Mən yatıram ona kimdə, indi sən gəl. Sən bilirdin, kakostan şey düzətmək olur. Su yığmaq üçün vedrə. Vedrə mi? Oğam. Sən öl. Suyu nətər götürəcəyimi indi öyrəndim. Kokonat bidon düzəldə bilirsən. Ay, sağ ol, onu deyirəm də məndə. Sən çox qəşən şeylər düzəltmək öyrənmişsən. Mən bunu tikirəm ki, su söndürmə, ışıq söndürməsin şey. Yağış şeyi söndürməsin. Buna bir də şey balkon düzəltmək üçün qırış, banan qırşası lazımdır gözdə. Səbir ol. Səbir ol. Səbir ol, səbir ol. Ay ki, gözlə, gözlə, gözlə. Aa, o başqa şeydir, onu evdən uzaq apar. O şeydir, resurs düzəltmək üçün. Resurs düzəltmək üçün deyil. Açıq furnace-dir. O, ay kişi. Şeydən, şey düzəltmək üçündür, sən deyil. Hədi, odun üstünə qoymaq olur deyəsən ancaq. Onda eləmə, onu, hə də, o böyük ihtimalə. Onda şey, bundan ehtiyac yoxdur axı.
Yox, o bilsəm nə üçün da kişi? Palçığı qurutmaq üçün. Kərpiç düzəltmək olur da, sonra bundan budu bura qoymalıyıq. Başqa yerdə yoxdur. Ay kişi, bir dənə də alov düzəlt, ora qoy apar. Eka, ya burada düzəltmək olur. Gördün? Ay kişi, onu qırağa qoy, evdən qırağa qoy. Biraz da, biraz da, biraz da apar, apar, apar. Ay kişi, buralara zada, bura, bura zada. Evin arxasına, bura. Gör, buraları yerləşdir. Burada... Biraz fırra sağ düymə ilə. Fırra bu tərəfə üzünü. Şu. Qaytar, şu. Mad brick lazım. Mad brick'i de şeyle düzeltsen. Bak bununla. Gözde. Mad shower nedir bu? Ay yok bu sinmek çöndü. Mad mixer var bak o. Ha. Onu da getir buralara bir yere düzelt. Bura baba baba gel bura. Ay bu düzelttim bura, bura koy bile havada kalsın yar havada. Palçığı buradan götürsen sıra zatsan ora. Ondan şeyleri götürmeye lazım. İndi yandır gör yan sönmür ki. O ne? O ne sesleriydi? İçtin sen de. Ha ben öldüm. Ses. Aa, hallucination görürüm. Mental health'ım yerinde deyir. Çok zor sesler geldi deyir. Cepten sesler deyir. You will die, you will never get out. Ne bileyim böyle şeyler deyirler bana. Söf deyirler ha. Şimdi gidim lock getiririm. Bla. Oldu. Söndürdüm ki kimi bunu bu. Soldaki et senindi, sağdaki. Bir yoktu. Makav papugaya eti deyi. Sri bandit armadillo. Uy bile. Bu ne et dala? Bu ne yemeği aldı dala? Oh. Ay adam geldi, ay ona bak. Ana adam, xiyar, heç kim yoktu. Arkava bak, akşi arkava bak. Xiyar sen sən, heç kim yoktu. Ha öldürürler beni, bura bu öldürdüler. Adamlar gelip öldürdü beni. Xiyar halüsinasiyalardı. Ama adam zat yok değil, halüsinasiyalarıydı hamısı. Oy bula. Va belədir bak, suyu belə qaynadırlar. Bize bir tane ilginç bir şey pişirir. Sinə göbələk de atıram, su pişir. Bence şey waste eləmə hələ ki. Göbələk spun var. Ah! Parazitlerim azaldı. Onsu da yok idi. Brat, so, su problemi de çözüldü. Görsen bunu bura. Bunu da töksen bura. Bak görsen. Aa, tongal, tongalı xarab olup kurtaracak. Təzəsini düzeltmeli olacak. Peki içinde ne satmak olur gözde? Şeylerim yoktu, çubuklarım yoktu. Ma bak, suyun içine atsan su çıxır. Of. Töktüm açsınız. Odun zat ala. Angal qalamağa ehtiyac yoxdur. Qız da atırsan üstünə. Artır ömrü. Hə, artır, artır, artır onda bilə doldur. Maksimum. Ha, mənə niyə pişirmədin su? Gözə sağ da pişirim. Niyə götürürsən ki bu şeyi, hə? Dəbildim içində nə şey var. Bax indi su töktüm içinə. Zəhərlənmən zadı yoxdur ki. Yox, heç nə, qutu kimi. Qutu kimi, gözdən də sağa qəşəy su pişirim. Belə sənin o mental health-ını artıracaq sup. Uf, indi balıq supu pişirəcəm. Uf.
Enerji, protein, il, nə bilim nəsə. O, protein, enerji, saniti, bilet nələr verdi ala? Balıq supunu. Ha, gözlə qoy sənə bir dən balıq supu verim. Üçün ilbiz pişirir. Ya gözdəyiz, ilbiz nədir? Adam kimi yemək ye, normalni, gözdə. Balıq supu, bilet. Yemək pişirməyi öyrənirik. Al, pişsin götür ye, iç. Mən də gəyim gör, balıq varmı yenə. Brat, mən egzotik yemək istəyirəm. İlan əti zad, belə bir şeylər. Spayr şey var. Ay, sən əğin yaralı damıq. Özdə əlində zəhərlər də var ayağında. Əğin yaralıdır sol ayağın. Vaxtında onu şeylə, sağald. Zəlilərimə baxın birinci. Elimdə zəli yoxdur. Çıxartdım mən çünki zəllər var idi. Amin. Fırra ayağını. Ayda bu nə infeksiyadır? İnfeksiya deyil, qırmızı ağaçdır, qırmızıdır prosta. Özə görürüm o. Brat, bandaj lazımdır sənə, o sarı çiçəkli şeylərdən ibarət. Var ondan səndə. Hı. Bandaj düzəltməlisən, bandajı ayağına dola vaxtında. Aha, mənim də ayağım yaralıdır. Niyə? Bilə, mənə də bandaj lazımdır. Şeydən də, bəxtən də hava qaradır. Gözü yem bandaj axtarım, hə. Bandaj hardan tapacaq gecənin bu vaxtında? Ə, hava açılır, səhər açılır, gəl. Mən şey eləyəm, da nə idi? Zor tema yoxlayacağım, sən itki axtar. Mən ilan öldürdüm. Ət götürdüm, brat. Sağ qalsa ilan əti yiyəcək. Təzə meyvə brat, götürdüm. Canım hələ ki getmir. Brat, o çürüyəndə getməyə başlayır. Hazırda treatment yəmirəm bax. Mən də onu deyirəm, da çiçək axtarıram ki, treatment eləyək. Ay, bil aborgin. Brat, bunlar sən də görsən. Haradadır? Mən indi görmürəm, o mental health aşağı olan. Yo, gəl körpüyə, körpüyə. Körpüyə gəl. Sümüklü adamlar demirsən. Hə. Və onlar bayaq mənə öldürürdülər, sən deyirdin, ah, harada da. Gəl bədən qaldır, görün məni, yox, yox idilər axımda. Ay, öldüm, ala. Suzluqdan öldüm, ala. Ay, bləb. Bak, görürəm. Adamları? Hə. Onlar real adamlardır onda. Mən də öldüm, bütün beşimiz də yerə töküldü. Heç nə yox, obsidiyan silahlarımı heyfsiləndirəm. Obsidiyan silah düzətmişdi. Uğraşıb o, xa. Buradadılar, hələ də. Salam, mələk. Cındır yığını. Bayaq mənə öldürənlər elə onlar idi, hə? Sən... Yox, onlar yox idi bayaq. Onlar öldürmür. Öldürdüm ala birini. Baqa düşüblər. Mən də birini öldürdüm. Ya düşdü, indi gedib suya baxıram. Suya düşdülər, amma gedəcəm onların arxası üzərlə cındır yığını. AD burdadır. Gözdə görmə. Hədə götürmək olmur, hə? Olur. Götürdüm silahı. Hədə götürürəm buradan. Əşyalarını götürsən. Buna bax, buna bax, buna bax. Əşyalarım necə də yaxın və necə də əl çatmazdır. Gözdə görmək ki, sən üstünə çıxdım.
Ağaçsan vurma lan. Aborgenlerin olmak zordu. Daha eğlenceli oldu. Bla, ben egzotik şey yılan yemek istiyordum, bla imkan vermediler, uğraştılar. Bildiğin hakikaten de yaşıl cehennemdi bla. Ben burası aborgeni yemek istiyordum. Plan sefer. Sen haberin var bu kömür var ha, kömürü yemeği olur, zehirlemeden yaxşıdır. Topuna bak, seyliyirəm. Bu ne poxlarda la? Bu ne dala? Şu. Bura prosta şey lazımdı, tongal koymak. Tongal yok, çubuklar. Yoxdur. Ne kadar çubuğun var, getir koy ora. Evet, ben şey düzeldim. Kestik. Gözde görme, içine bəhməz. Ay da, ben zəhərlənmişəm. Neden? Yeməkdən yoxsa hansı yılanın azaddan? O mənə deməmiş, bilməyəcəm. Necə kömək lazımdır. Dəqiqə baxacağım notebook'a. Zəhərli şeylərim var idi, zəhərlilərini götürdüm. Belki o zəhərlinin şeydi. Hala yox, burası da, bax da, nə zəhərlənməsidir. Onu desən deyəcəm sənə. Bilmirəm ki, aa, bir şeydi. Zəhərli deyil, palçıqlısan, gir çim. Balıq tutmağa çalışıram. Burada da balıqlar çox uğraşdı. Tutduğum birini. Yeməkləri qurutmaq olsaydı, çox möhtəşəm olardı. Bəlkə də var, biz bilmirik. Xumur var. Bir şey deyim sənə. Bu aborigenlərin şeyi var ha. Bu nədir? Buna nə deyirlər? Uzun çubuq. Bildin da ne deyirəm? Aha. Çox möhtəşəmdir. Uzaqdan hamısını tuta bilirsən. Ama bak gönlə geçirdim nizə. Söndü. Çox zordur. Qırılmanı qırılır ya, ama çox zordur. Ya çox uzundur. Baba yıxıldım. Ayda. Kuş lələyi lazımdı. Mən də yatım gözə. Baba sən də şeylə. Seyv eləmək lazımdı. O elə yox. O durub seyv eləyirdi. Ala öldüm. Nə? Öldüm. Ay yuxuda adam ölər ha amıq. Aman sürətli keçir axı. İnfeksiya test təsir elədi, öldüm. O xatam məhv oldu. Əşyaların bəziləri məhv olur sötək.